Hörmətli tamaşaçılar, Qərbi Azərbaycana doğru verilişində sizləri xoş gördük. Xatırlayırsınızsa, keçən dəfə biz Ermənistan və Avropa Birliyi arasında imzalanan sənəddən danışdıq, onun kontentindən danışdıq və bu kontentin nə qədər sülhə xidmət edib etməyəcəyindən danışdıq. Müsahibimiz Azərbaycan Respublikası Milli Məclisinin deputatı Azay müəllim Quliyev idi. Mən sizə söz vermişdim ki, növbəti efirimizdə yenə görüşəcəyik. Çünki bu həssas məsələdir. Çünki Azərbaycan Respublikasının Xariclər Nazirliyi bu sənədin mətninə etiraz edibdir. Ona görə bu sənəd ətrafında daha geniş danışmağa lüzum bildik ki, həm Ermənistana səsimiz çatsın ki, əgər doğrudan da yolumuz sülh yoludursa, belə məsələlərdə diqqət etməlidir. Həm də Azərbaycan ictimaiyyətinə məsələnin mahiyyəti bəlli olsun ki, söhbət edən gedir. Azər müəllim, xoş gəlmişsiniz. Xoş gördük müəllim. Dərhal keçək mövzumuza. Buyurun. Sizcə, Avropa Birliyi ilə Ermənistan arasında imzalanan bu sənədin mətninin hazırlanmasında və bu şəkildə qərəzli mətnin hazırlanmasında ya da biraz da belə bir metafora eləyək, biz vaxt verdiyi Kəlbəcərdən 20 günə çıxın, Ağdamdan 30 günə çıxın, həmən dövrdə minalar döşədilər ermənilər ərazimizə. Bugün də insanlarımız ölür. Sizcə, Brüsseldə imzalanan sənədləri bu döşənən minalara bənzədə bilərmi? Onlar nə vaxt Azərbaycanın qabağına çıxıb partlayacaqdır diplomatik müstəvidə? Tamamilə doğrudur ki, mənim paralellik və müqayisə kifayət qədər yerindədir, məntiqidir. Çünki Avropa İttifaqının bu fəaliyyətinə, ümumiyyətlə Ermənistanla bu münasibətdən biz baxsaq, görürük ki, bu yaxın zamanlar üçün hesablanmış bir strategiyadır. Zaten onun müddət də 7 ildir. Düşünün, 7 ilə istiqamətlənmiş, 7 müddətində müəyyən edilmiş əməkdaşlıqdan söhbət gedir. Və bu da gələcəkdə bir mina rolunu oynayır, patlamamış mina rolunu oynamağı hədəfləyiblər. Niyə? Çünki bilirsiniz, bu cür müddəalara qoymaqla, yəni Ermənistandan güya Dağlıq Qarabağ var, Dağlıq Qarabağdan köçkünlər var, aha, gələcəkdə buna istinadlar olunsun ki, baxın, vaxtilə Ermənistanla Avropa İttifaqı arasında bu sənəd imzalanıbdır, beynəlxalq statusu var və burada bu məsələ var. Gəlin, deyək biz, ATƏT Parlament Assambleyasının, nə bilim, Euronest Parlament Assambleyasının, Avropa Şurası Parlament Assambleyasının sənədlərinə də adekvat olaraq bu cür cümlələri, bu cür ifadələri salaq. Yaxud da gələcəkdə müəyyən qanunvericilik, milli qanunvericilik sənədi hazırlanır Ermənistanda. Məhz həmin sənəddə Avropa İttifaqından Ermənistan arasında qəbul olunmuş beynəlxalq sənədə istinad olunur. Baxın görün, nə qədər rıçaqlar, nə qədər bunun üçün deməli istinadlar üçün potensial baza hazırlanır. Digər məsələlərdə bu aid olaraq. İndi bəzən bizim ekspertlər, bizim o analitikdə sual verirlər, onların fikirlərinə baxırsa, burada məsələni Avropa İttifaqını daha çox dəyərləndirirlər. Bəli, doğrudan da Avropa İttifaqını biz burada qınayırıq, qınamalıyıq. Çünki Avropa İttifaqı ilə Azərbaycan arasındakı münasibətlər və onun ruhu bugünkü o keçmiş narrativlərin orada qeyd olunmasında ziddiyyət təşkildir. Və bugün biz bunu görürük ki, Avropa İttifaqı artıq sülh prosesində iştirakdan tamamilə məhrum olduqdan sonra və çıxarılıb kənara atıldıqdan sonra onlar hansısa bir formada Cənubi Qafqaza bu və digər formada müdaxilə etmək üçün müəyyən rıçaqlar axtarırlar, müəyyən belə deyək də istinad nöqtələri, müəyyən tutacaqlar axtarırlar. Bu da məhz həmin sənəddə var. Amma Avropa İttifaqı məsuliyyətini qoyub bu tərəfə. Şəxsən mənim üçün narahat edici məqam Ermənistanın məsuliyyətidir. Axı Ermənistan özünün sülh güvəçini kimi təqdim edir. Axı biz doğrudan səmimi olaraq Ermənistanın yol açırıq. Bəli, münasibətləri qurmaq istəyirik. İstəyirik ki, ondan doğrudan da Cənubi Qafqaz nahiyyə sülh gəlsin. Biz axı istəyirik ki, Ermənistan bugünkü deməli Azərbaycanın bu xoş niyyətindən faydalansın və nəhayət bu düşmənçiliyə son qoyulsun. Əgər ermənilər bunu bilə-bilə, baxın, Ermənistan Xarici İşlər Naziri gedib orada bu sənədə imza atır. Həmin o müzakirədə iştirak edir. Bilə-bilə bunu bura əlavə edirsə, demək, səmimi deyirlər. Səmimi deyirlər. Azay müəllim, başqa bir sualım var. Biraz bu ritorikanı yumşaldaq. Haqlı sözü deyirik, hüquqa əsaslanan sözü deyirik. Amma mən istəyirəm, bir də tutaq ki, Ermənistana şans verilsə, doğrudan mı sülh istəyirsə, bir test eləmək üçün. Sizə bir sual vermək istəyirəm. Baxın, keçən verilişlərimizin birində siz vurguladınız ki, Azərbaycan prezidenti xüsusi səlahiyyətli nümayəndə təyin elədi. Azərbaycanda yaşayan, Qarabağda yaşayan ermənilərlə danışıqlar aparsın, onların Azərbaycana qazandırılması və onların yenidən Azərbaycan vətəndaşı olmasıyla bağlı izah edici işlər aparılsın. Vətəndaş olmaq nə deməkdir?
vətəndaşın vəzifələri nədir, öhdəçiliyi nədir? Hətta Yevlax şəhərində belə bir görüş də keçirildi. Ondan başqa da qiyabi xeyli sayədə dialoqlar oldu. Hətta bütün dünyanın gözü qabağında biz xüsusi portal yaratdıq ki, kim qalıb Azərbaycan vətəndaşı kimi yaşamaq istəyirsə və Azərbaycana qarşı cinayət törətmirsə, Azərbaycan onlara vətəndaşlıq verməyə hazırdır. Sualım belədir. Nə vaxtsa Ermənistan bunu edəcəkmi? Axı biz Qərbi Azərbaycanlılar heç vaxt Ermənistanda separatçılıqla məşğul olmamışıq. Heç vaxt vətəndaşı olduğumuz dövlətə xəyanət etməmişik. Heç vaxt xüsusi status uğrunda mübarizə aparmamışıq ki, bizə muxtariyyət verin və s. və s. Sadəcə bir tam hüquqlu vətəndaş kimi orada yaşamışıq, amma hüquqlarımız məhdudlaşdırılar. Dinimiz, hələ vətəndaş olduğumuz dövrdə, orada yaşadığımız dövrdə təzyiqlərə məruz qala dinimiz və dilimiz. İndi sizcə Ermənistan özündə cəsarət tapıb bizim Qarabağ ermənilərinə verdiyimiz hüquqlar, etdiyimiz təklifi bizə edəcəkmi, etməlidirmi və nə vaxt edəcək? Biz bunu gözləyirik axı. Edəcəkmi sualına? Bütün tarixi hadisələri, keçmişdə baş verənləri biz təhlil etsək, belə bir qənaətə gələrək ki, xeyr, etməyəcək. Edə bilərmi? Bəli, edə bilər. Necə edə bilər? Yenə də tarixi hadisələri biz qiymətləndirsə, dəyərləndirsə, baş verən hadisələri, indiyə qədər gələn nöqtəni və indiyə qədər gələn bu qət edən məsafəni biz təhlil etsə, görək ki, bəli, edə bilər və etməlidir. Çünki burada artıq Azərbaycan faktoru, güc faktoru rol oynayır. Bunun üçün bilirsiniz, əlbəttə biz qeyd etmişik, Cənab Prezident qeyd edib ki, biz Qərbi Azərbaycana tankla, topla yox, avtomobillə qayıtmaq istəyirik. Yəni, sülh missiyasına qayıtmaq istəyirik. Amma tarix onu göstərdi ki, Ermənistan bu dinç yolu, sülh yolunu qəbul etmək istəmir və qəbul edə bilmir. Yəni, həmin Paşinyanın da 2020-ci ilin mayında deyirdi ki, 2009-cu mayın səhv etməmsə, getdi Şuşada və qeyd etdi ki, Qarabağ Ermənistandır. Yəni, həmin adam idi, birdən-birə gəldi, dəmir yumruq öz sözünü deyəndən sonra dedi, Qarabağ Azərbaycandır. Mən indi ki, siz bu beynəlxalq siyasəti çox dərindən bilən bizim hörmət həmkarlarımızdansınız. Siz bilirsiniz ki, beynəlxalq konjunktura, beynəlxalq siyasətdə konjunktura çox tez dəyişə bilir. Yəni, düşünürəm ki, gələcəkdə elə bir hadisələr, elə bir proses baş verə bilər ki, əgər Ermənistan bunu öz, necə deyərlər, xoşu ilə, özünün beynəlxalq konvensiyalardan qaynaqlanan öhdəliklər çərçivəsində yerinə yetirməzsə, müəyyən beynəlxalq konjunktura çərçivəsində Ermənistan buna məcbur edilə bilər. Təbii ki, bu yol mütləq deyil ki, hərbi yolun olsun. Bu yol müəyyən beynəlxalq instrumentlərin tətbiqi ilə, müəyyən beynəlxalq hüquq normalarının, necə deyərlər, işə salınmasına ola bilər və Ermənistan bunu etməlidir. Məncə də etməlidir. Amma könüllü şəkildə etməyəcək, bundan şübhəmiz yoxdur. Çox doğru deyirsiniz. Biz ümid edək ki, könüllü şəkildə də edəcəkdir. Amma belə beynəlxalq təcrübə də var da. Məsələn, bilirsiniz ki, biz həm də 48-53-cü illərdə Sovet Stalin deportasiyasına məruz qalmışıq. Ermənistandan deportasiya edilmişik. Bax, digər Sovet xalqları hansı ki, Stalin dövrünə deportasiya edilmişdi, onlara bəraət verildi. Ondan sonra məcburi etnik təmizləmə və beynəlxalq konvensiyalarda qaçqınların statusundan bağlı, onların İkinci Dünya müharibəsindən sonra Fələstin-İsrail münasibəti kontekstində beynəlxalq hüquqa bir qaçqın ifadəsi, hüquqi termini daxil olundu və onların deməli izah edildi bu terminlə əhatə edir və onların qayıtmaq hüququ tanıdı. Məncə düşünürəm ki, bizim də qayıtmaq hüququmuz var. Ona görə də hörmətli Azərbaycan, mən düşünürəm ki, ermənilərin Azərbaycan vətəndaşı olması üçün bizim onlara təklif etdiklərimizi daha doğrusu və Qarabağda yaşayan ermənilərin bunu qəbul etmədiklərini xatirimizdə tutaraq biz müraciət edirik. Siz də Ermənistan hakimiyyəti, hökuməti Azərbaycan kimi davranın. Qarabağ münaqişəsi ətrafında Qərbi Azərbaycanlıların öz vətənindən tərk etmək məcburiyyətində qalmış Qərbi Azərbaycanlıların öz torpaqlarına qayıtması üçün bir portal yaradın. Bir nümayəndə təyin edin, necə ki Azərbaycan prezidenti təyin etmişdi və biz onlarla danışıq aparaq. Biz qayıtmaq istəyirik. Qarabağ erməniləri yaşamaq istəmədilər Azərbaycanda, ancaq biz öz torpaqlarımızda yaşamaq istəyirik. 3 oktyabrda, dəyərli tamaşaçılar, Milli Elmlər Akademiyasının 80-lik yubileyində Azərbaycan prezidenti dedi ki, bizim sərhədlərimizin o tayında da Azərbaycanlılar yaşayır. Onlar öz yaşadıkları ölkənin layiqli vətəndaşlarıdır. Doğrudan da baxsanız Azərbaycanın bütün cəhətlər üzrə qonşularında
öz tarixi torpaqlarında Azərbaycanlılar yaşayır, amma onların heç bir halda hansı ölkədə olursa olsun etnik separatçılıqla məşğul olmayıblar. Bizim də etnik separatçılıqla məşğul olmaq niyyətimiz yoxdur. Biz vətənimizə, doğulduğumuz yerə, yurda yaşamaq üçün qayıtmaq istəyirik. Azam, mən təşəkkür edirəm. Hikmət müəllim, çox sağ olun. Bir cümlə baxması deyim. O portal məsələsində bilirsiniz, ermənilər niyə Qarabağda qalmadılar? Və portallar bizim o bütün jestlərimizə rəğmən getdilər. Niyə belə bir portal imkan yaradırsa, Azərbaycanlılar Qərbi Azərbaycana qayıdır? Səbəb birdir. Çünki Qərbi Azərbaycanlılar özünün tarixi dədə-baba torpaqlarına qayıdacaqlar. Amma Qarabağdakı olan ermənilər köçəri olduqlarına görə, süni şəkildə bura gətirdikdə görə bu torpaqdan onlar heç nə bağlanmır. Onlar heç vaxt müraciət edib burada qalmayacaqlar. O baxımdan da əgər belə bir şey başlayırsa, Azərbaycanlı böyük məmnuniyyətlə qayıdıb öz torpaqlarına sahib çıxacaqlar. Çox təşəkkür edirəm. Ümid edirik ki, edəcəyik. Belə, dəyərli tamaşaçılar, növbəti episodumuz da başa çatdı. Sağ olun, gələn görüşlərə dək.